Lev Nikolayeviç Tolstoy. Baskın. Könüllü əskərin hekayəsi. İyulun 12-sində kapitan Xlopov epaletlə, qılıncla qazmanın alçaq qapısından içəri girdi. Qafqaza gələndən sonra onu bu geyimdə görməmişdim. Onu sual edici nəzərlə qarşıladım. Baxışıma cavab olaraq dedi: "Mən bir baş polkovnikin yanından gəlirəm. Sabah bizim batalyonumuz yola düşür." "Hara?" soruşdum. "Enenə. Qoşunlar ora yığışmalıdır. Yəqin oradan harasa gediləcək." "Yəqin ki." "Hara gediləcək? Siz nə düşünürsünüz?" "Düşünməli şey yoxdur. Mən sizə bildiyimi deyirəm. Dünən gecə bir tatar çaparaq gəlib generaldan əmr gətirdi. Əmirdə deyilir, batalyon yola düşməli, özü ilə 2 günlük suxarı götürməlidir. Hara gedilir, niyə, uzun müddətə mi gedilir, bunu əzizim demirlər. Buyruq verilib getməliyik və salam." "Lakin suxarı ancaq 2 günlüyə götürülübsə, deməli qoşun da bundan çox qalmayacaq." "Ancaq bunun əhəmiyyəti yoxdur." Mən təəccüblə soruşdum: "Necə yəni?" "Elə belə də. Dargiyə getmişdik bir həftəliyə, suxarı götürmüşdük. Amma bir aya qədər qaldıq." Bir az sustuqdan sonra soruşdum: "Sizinlə mən də gedə bilərəm?" "Getmək olar, ancaq getməsəz yaxşıdır. Məsləhətim budur. Nə üçün özünüzü təhlükəyə salasız?" "Yox, axı, icazə verin sizin məsləhətinizə qulaq asmayım. Mən düz bir aydır burada oturub qalmışam. Gözləmişəm ki, fürsət düşsün, hadisə görüm. Amma siz istəyirsiniz ki, mən bu fürsəti əldən verim." "Buyurub gedə bilərsiniz. Lakin yaxşı olmazmı ki qalasız? Siz burada bizi gözlərdiniz, ova gedərdiniz. Biz də gedib öz işimizlə məşğul olardıq. Çox yaxşı olardı." Bu sözləri elə inandırıcı tərzdə dedi, ilk dəqiqədə doğrudan da mənə elə gəldi ki, getməmək daha yaxşıdır. Lakin mən qəti surətdə dedim: "Yox, qala bilməyəcəyim." Kapitan yenə də məni inandırmağa çalışdı: "Axı sizin ora getməyinizin nə mənası var? İstəyirsiniz ki, necə vuruşlar olduğunu görəsiniz? Mikhailovski Danilovskinin Müharibənin təsviri kitabını oxuyun, gözəl kitabdır. Orada müfəssəl yazılıb, harda, hansı korpus dayanıb, necə vuruşlar gedir." Dedim: "Əksinə, bax elə bu məni maraqlandırmır." "Yaxşı, bəs siz nə istəyirsiniz? Görünür, siz istəyirsiniz ki, adamların necə öldürülməyinə baxasınız." "32-ci ildə burada hərbi xidmətdə olmayan birisi vardı. Deyəsən İspaniyalı idi. Bizimlə 2 hərbi səfərə getdi. Əynində göyümsov plaşı da vardı. Qoçağı bir təhər elədilər. Burada, əzizim, heç kəsi təəccübləndirə bilməzsən." Mənim niyyətimi kapitanın belə səfihcəsinə izah eləməsi heç xoşuma gəlməsə də, onu fikrindən döndərmək istədim. Soruşdum: "O qoçaq adamdır?" "Allah bilir necə adamdır. Baxırdın ki, həmişə qabaqda gedir, özü də həmişə atışma gedən yerdə olurdu." "Deməli, qoçaq adammış," dedim. "Yox, lazım olmayan yerə adamın özünü soxması qoçaqlıq deyil." "Siz onda qoçaqlıq nəyə deyirsiniz?" Kapitan ilk dəfə belə sual verilən adam kimi dedi: "Qoçaq mı? Qoçaq mı?" Bir az düşünərək əlavə elədi: "Qoçaq o adamdır ki, özünü lazımınca apara bilir." Yadıma düşdü ki, Əflatun qoçaqlığı belə müəyyən eləyir: "Qoçaqlıq nədən qorxmağı və nədən qorxmamağı bilməkdir." Kapitanın qoçaqlığı müəyyən eləməsi ifadəsindəki ümumiliyə və aydın olmamağa baxmayaraq, mən belə düşündüm: İlk baxışda onların əsas fikri bir-birindən elə də fərqlənmir. Hətta kapitanın fikri Yunan filosofunun fikrindən düzdür. Çünki kapitan Yunan filosofu kimi öz fikrini ifadə edə bilsəydi, o yəqin ki, deyərdi: "Qoçaq o adamdır ki, ancaq qorxulması lazım olmayan şeydən deyil, qorxulması lazım olan şeydən qorxur." Fikrimi kapitana izah eləmək istədim. "Bəli," dedim, "mən elə gəlir ki, hər təhlükənin bir cəhətini seçmək olar.
Bu seçmək, məsələn, borc hissəsi təsiri altında olursa, bu qoçaqlıqdır. Lakin alçaq hisslər təsiri altında olursa, qorxaqlıqdır. Buna görə o adam ki, şöhrət, maraq ya da azgözlükdən həyatını təhlükəyə atırsa, onu qoçaq adlandırmaq olmaz. Lakin əksinə, o adam ki, ailə borcuna görə doğruluq hissi təsiri altında ya öz əqidəsinə görə təhlükədən boyun qaçırırsa, onu qorxaq adlandırmaq olmaz. Mən danışanda kapitan qəribə bir ifadə ilə mənə baxırdı. O çubuğunu doldura-doldura dedi. Bunu sübut eləyə bilməyəcəyəm. Bizdə bir Yunker var. O fəlsəfi fikirlər yürütməyi xoşlayır. Siz onunla söhbət eləyin. O şeir də yazır. Mən kapitanla ancaq Qafqazda tanış oldum. Amma onu hələ Rusiyada tanıyırdım. Onun anası Mariya İvanovna Xlopova mənim malikanəmdən 2 vers kənarda yaşayırdı. Özü də xırda mülkədar idi. Qafqaza gəlməmişdən qabaq onun yanına getdim. Qarı çox sevindi ki, onun Paşinkasını görəcəyəm. O ağsaçlı kapitanı belə adlandırırdı. Canlı məktub kimi anasının güzəranından kapitana danışar, ona bir bağlama da yetirərəm. Mariya İvanovna məni yaxşı hazırlanmış piroqa və qaxaca qonaq eləyib yataq otağına keçdi. Sonra oradan balaca bir qara kisə gətirdi. Kisəciyə ipək lent tikilmişdi. "Bax, bu bizi qoruyan ana Məryəmin yanmaz koludur," deyib xaç vurdu və ana Məryəmin təsvirini öpüb mənə verdi. Yanmaz kol, Tövrat mifologiyasında yanıb qurtarmayan sehirli kol. "Zəhmət olmazsa, əzizim, bunu ona yetirin. O, Kapkaza gedəndən sonra mən kilsədə dua oxudum. Söz verdim ki, o sağ-salamat qalsa, ana Məryəmin bu kiçik surətini onun üçün sifariş verib hazırladaram. Bax, indi 18 ildir ki, ana Məryəm, müqəddəs övliyalar öz mərhəmətini ondan əsirgəmirlər. O, bircə dəfə də yaralanmamış, amma özü necə vuruşmalarda olmuşdur. O cür ki, mənə Mixailo danışdı, onun başına nələr gəlib, inanırsızmı, adamın tükləri biz-biz olur. Axı, mən onun barəsində nə bilirəmsə, ancaq özgələrindən eşidirəm. Əzizim, o mənə öz səfərləri haqqında heç bir şey yazmır. Məni qorxutmaqdan çəkinir. Qafqazda mən kapitanın özündən deyil, başqasından eşitdim ki, o 4 dəfə ağır yaralanmışdır. Məlum şeydir ki, o nə yaralanması, nə də hərbi səfərləri haqqında anasına heç bir şey yazmamışdır. Sonra Mariya İvanovna sözünə davam eləyərək dedi: "Qoy o bu müqəddəs təsviri yanında gəzdirsin. Mən bununla ona xeyir-dua verirəm. Bizi qoruyan müqəddəs ana Məryəm onu hifz eləyər, xüsusilə vuruşmalarda. Qoy bunu o həmişə özündə saxlasın. Ona elə belə də de, əzizim, de ki, anan sənə belə tapşırdı." Mən də onun tapşırığını olduğu kimi yerinə yetirməyə söz verdim. Qarı sözünə davam elədi: "Bilirəm, siz mənim Paşinkamı sevəcəksiniz. O çox gözəl insandır. İnanırsızmı, elə-elə olmur ki, mənə pul göndərməsin. Mənim qızım Annuşkaya da çox kömək eləyir. Hamısını da ancaq öz maaşından göndərir." Sonra gözləri yaşararaq sözünü belə qurtardı: "Həmişə mən Allaha həmd səna eləyəcəyəm ki, o mənə belə övlad vermişdir." Soruşdum: "O sizə tez-tez kağız yazır?" "Çox az yazır, əzizim. Bəlkə də ildə bir dəfə, o da pul göndərəndə bircə kəlmə söz yazır. Bəzən onu da yazmır. Yazır ki, anacan, əgər sizə bir şey yazmıramsa, deməli sağ-salamatam. Allah eləməmiş bir şey olub eləsə, onda mənsiz də sizə yazacaqlar." Kapitana anasının hədiyyəsini verəndə, bunu mən öz otağımda ona verdim, o şey bükülən kağızı istədi. Səliqə ilə onu büküb gizlətdi. Mən ona anasının həyatı haqqında çox şey danışdım. O susurdu. Mən sözümü qutaranda o, otağın bir tərəfinə çəkilib çubuğunu doldurdu və buna nədənsə xeyli vaxt sərf elədi. Kapitan biraz tutqun səslə oradan dedi: "Bəli, yaxşı qarıdır. Bir də onunla görüşmək mənə qismət olacaqmı?"
bu adi sözlərdə böyük məhəbbət və kədər ifadə olunurdu. Soruşdum, siz niyə burada qulluq eləyirsiniz? O inamla dedi. Qulluq eləmək axı lazımdır. İki qat maaş bizim kimi yoxsul adamlar üçün çox şeydir. Kapitan qənaətlə yaşayırdı. Qumar oynamırdı. Çox az-az əyyaşlıq eləyirdi. Adi tütün çəkirdi. Bu tütünü də nədənsə tütün deyil, sambratalik təmbəki adlandırırdı. Kapitan əvvəllər də mənim xoşuma gəlirdi. Onda elə bir sadəlik, sakitlik ifadə olunan rus sifəti vardı ki, onun düz gözlərinə baxmaq həm xoş gəlir, həm də adam yüngüllük duyurdu. Lakin bu söhbətdən sonra mən ona daha böyük hürmət duydum. Ertəsi gün səhər saat 4-də kapitan mənim dalımca gəldi. Onun əynində epalatsiz, köhnə, sürtülmüş sürtük, ayağında enli ləzgi şalvarı, başında da saralmış saçaqları sallanmış kurpeyli ağ papaq vardı. Kurpey Qafqaz şivəsində qoyun dərisi. Çiynindən adi bir şərq qılıncı sallanmışdı. Onun mindiyi balaca maştaq başını aşağı salıb aramla yorğalayır, az tüklü quyruğunu da elə hey yırğalayırdı. Maştaq Qafqaz şivəsində balaca at deməkdir. Bu xoş təbiətli kapitanın görünüşündə nə elə bir döyüşkənlik, nə də qəşənlik var idi. Lakin ətrafındakı şeylərə qarşı onda elə bir laqeydlik görünürdü ki, bu istər-istəməz ona hörmət hissi oyadırdı. Mən bircə dəqiqədə onu gözləmədim. Elə o saat ata mindim. Biz qala qapısından birgə çıxdıq. Batalyon bizdən 200 sajen qabağdaydı. Uzaqdan o titriyən qara kütləyə oxşayırdı. Ancaq onun piyada qoşun hissəsi olduğu duyulurdu. Ona görə ki, nizələr çoxlu uzun iynə kimi nəzərə çarpır, ara bir də əsgər nəğmələri, təbil və 6-cı rota dəm tutanının gözəl tenor səsi eşidilirdi. Bu səsə mən istehkamda dəfələrlə qulaq asıb valeh olmuşdum. Yol dərin, enli bir dərənin ortasıyla kiçik çayın kənarından keçir, çay bu zaman sanki oynayır, yəni aşıb daşırdı. Vəhşi göyərçinlər sürü ilə onun üzərində uçuşurdu. Gah qayalıq sahillərə qonur, gah da havada dönərək tez-tez dövrə vurur, uçub gözdən itirdi. Günəş hələ görünmürdü, lakin dərənin sağ tərəfində təpə işıqlanmağa başlayırdı. Boz ağımtıl daşlar, yaşıl-sarı yosun, şeh düşmüş kollar, zoğal ağacları, qarağaclar səhər şəfəqinin qızılı işığında çox aydın və qabarıq görünürdü. Lakin dərənin tüstü kimi təbəqələnən sıx duman bürümüş o biri tərəfi nəmişlik və tutqun idi. Təsəvvürə gəlməyən rənglər qarışığından ibarətdi. Bunlar da qara rəngə çalan tünd yaşıl, açıq bənövşəyi və ağ rənglər idi. Düz bizim qabağımızda, üfüqünün qaramtıl lacivərliyində qarlı dağların donuq sıraları əcaib, lakin zərif kölgələri və xətləri ilə çox aydın görünürdü. Çəyirtkələr, cırcıramalar və minlərcə başqa cücülər hündür ot içində oyanmış, ardı arası kəsilməyən aydın səsləri ilə havanı doldurmuşdu. Elə bil ki, hədsiz, hesabsız xırdaca zınqrovlar adamın lap qulaqlarında səslənirdi. Havadan su, yaşıl ot və duman qoxusu gəlirdi. Bir sözlə, erkən, gözəl yay səhərinin ətri duyulurdu. Kapitan çaxmaq qovunu çıxıb, çubuğunu yandırdı. Sambratalik təbməkinin və qovun qoxusu mənə çox xoş gəldi. Biz kəsmə yolla gelirdik ki, piyada qoşuna tez çataq. Kapitan həmşəkindən fikirli görünürdü. Dağıstan çubuğunu ağzından buraxmırdı. Addım başı dabanı ilə atını dümsüyləyirdi. Atda yanını basa-basa hündür, yaş otda güclə sezilən tünd yaşıl və buraxaraq gedirdi. İz buraxırdı. Atın lap ayağı altından qaqqıldıya-qaqqıldıya, qanad çala-çala bir qırqovul uçub yavaş-yavaş havaya qalxdı. Onun qanadından elə bir səs çıxdı ki, bu səs ovçunu qeyri-ixtiyari səksəndirərdi. Lakin kapitan bu səsə heç də əhəmiyyət vermədi. Biz az qalmışdı ki, batalyona çataq. Bu zaman arxadan çaparaq gələn bir atın ayaq səsi eşidildi.
Elə o anda bizim yanımızdan çox qəşəng, cavan bir oğlan keçib getdi. Onun əynində zabit şirtiku, başında uzun ağ papaq vardı. O bizə çatanda gülümsündü. Kapitana baş əyib qamçısını yellətdi. Mən ancaq onu görə bildim ki, yəhər üstündə çox qəşəng oturaraq cilovu tutmuşdu. Onun gözəl qara gözləri, zərif burnu vardı, bığları təzəcə çıxırdı. Mənim xüsusilə bir şey xoşuma gəldi. Bizim ona sevə-sevə baxdığımızı görüb gülümsəməyib gülümsəməyə bilmədi. Elə bircə bu təbəssümünə görə müəyyən eləmək olardı ki, o hələ çox cavandı. Kapitan çubuğu ağzından götürmədən narazı halda mızıldadı. Çaparaq hara gedir axı? O kimdir ki? Praporşik Alanindi. Mənim rotamın subalteri zabitidir. Korpusdan hələ lap keçən ay gəlib. Dedim, yəqin o birinci dəfədir vuruşmaya gedir. Kapitan düşüncəli-düşüncəli başını yellətdi. Elə ona görə də sevinir. Cavanlıqdır. Axı necə də sevinməsin? Cavan zabit üçün bu yəqin ki, çox maraqlıdır. Mən belə başa düşürəm. Kapitan 1-2 dəqiqə sustu. Sonra yoğun səslə sözünə davam elədi. Mən ona görə deyirəm cavanlıqdır. Hələ heç bir şey görmədən nəyə sevinmək olar? Vuruşmaya tez-tez gedəndən sonra daha sevinmirsən. Tutaq ki, indi biz 20 zabit vuruşmağa gedirik. Onlardan birisi öləcək ya yaralanacaq. Bu qətidir. Bugün mən, sabah o birisi, ertəsi gündə üçüncüsü. Belə olduqda axı nəyə sevinəsən? Parlaq günəş dağ arxasından təzəcə çıxıb bizim getdiyimiz dərəni işıqlandıranda dalğanın duman-dumanı dağıldı. Hava istiləşdi. Əsgərlər çiyinlərində tüfəng və çanta tozlu yolla yavaş-yavaş gedirdi. Sıralarda ara bir malaros danışığı, gülüş səsi eşidilirdi. Ağ kitil geymiş bir neçə yaşlı əsgər çubuq çəkə-çəkə yolun qırağı ilə gedir, təmkinlə danışırdılar. Onların çoxsu unter ofiser idi. Yüklənmiş üç atlı arabalar addım-addım irəliyir, toz dumanı qaldırırdı. Zabitlər at üstündə qabaqda gedirdi. Bəziləri Qafqazda deyildiyi kimi igidlik eləyirdi, yəni qamçı ilə atlarını vurur, onları dörd tərəfə sıçradır və birdən dayandırıb başlarını geri döndərirdilər. Bəziləri havanın isti və bürkü olmasına baxmayaraq, yorulmadan bir-birinin ardınca nəğmə oxuyurdular. Piyada qoşundan 100 sajen qabaqda iri ağ at üstündə yerli paltar geymiş uca boylu qəşəng bir zabit gedirdi. Onun ətrafında atlı tatarlar vardı. Bu zabit hədsiz qoçaqlığı ilə polkda məşhur idi. O həm də kim olur olsun sözün düzünü düz gözünün içinə deyərdi. Onun əynində zərbaftalı qara arxalıq, sarı çərkəzi çuxa, qıçında dəri qunc, ayaqlarında kip baftalı təzə məst, başında geriyə basılmış uzun papaq, döşündə və kürəyində gümüş baftalar vardı. Baftalara matruskalar keçirilmişdi. Arxa tərəfində də tapança görünürdü. İkinci tapança və gümüşə tutulmuş xəncər bel qayışından asılmışdı. Onlardan başqa qırmızı tumac qınlı baftalı qılıncı da vardı. Qara çəxollu tüfəng də çiynindən sallanırdı. Onun geyimindən, oturuşundan, at üstündə duruşundan, ümumiyyətlə bütün hərəkətindən duyulurdu ki, özünü tatara oxşatmağa çalışır. O hətta mənə məlum olmayan tatar dilində danışırdı. Bu tatarlar da at üstündə onunla bərabər gedirdi. Lakin bu tatarların anlaşılmaz istehzalı baxışlarından mənə elə gəlirdi ki, onlar onu başa düşmürlər. O, Marlinsk və Lermontov sayağı hərəkət eləyən bizim cavan, qoçaq, igid zabitlərdən biri idi. Onlar Qafqaza ancaq zəmanəmizin qəhrəmanı Molla Nur və bu kimi adamların gözü ilə baxır, bütün hərəkətlərində bu adamları örnək tutur, istədikləri kimi hərəkət eləmirdilər. Məsələn, bu paruçik bəlkə də abırlı qadınlarla, mötəbər kişilərlə, generallarla, polkovniklərlə, adyudantlarla durub oturmağı xoşlayırdı. Hətta mən əminəm ki, belə adamlarla durub oturmağı o çox istəyirdi. Çünki son dərəcə şöhrətpərəst adamdır.
Lakin o, bütün mötəbər adamlara qarşı kobudluq eləməyi öz vəzifəsi hesab eləyirdi. Ancaq bu kobudluq çox mülayim olardı. Qalaya bir xanım gələndə, öz dostları ilə onun pəncərələri qabağından bircə qırmızı köynəkdə yalın ayağına geydiyi çusta keçməyi, mümkün qədər bərkdən çığırmağı, söyüş söyməyi özünə borc bilərdi. Ancaq bunu qadını təhqir eləmək üçün deyil, bəlkə necə qəşəng ağ ayaqları olduğunu göstərmək, həm də əgər özü istəsə, ona vurulmaq arzusu ilə eləyirdi. Ya da gecələr 2-3 dinc tatarla dağa gedər, yol qırağında pusquda durub keçib gedən nadinc tatarları öldürmək istəyərdi. Lakin qəlbi ona dəfələrlə demişdi ki, burada bir qoçaqlıq yoxdur. Bununla o, insanlara əzab verməyi öz vəzifəsi hesab eləyərdi. Elə bil ki, bu adamlardan nədənsə naümid idi. Elə bil ki, onlara həqarətlə baxır, nifrət eləyirdi. İki şeyi heç vaxt özündən kənara qoymazdı. Ana Məryəmin boynundan asdığı iri surəti və köynəyinin üstündən bağladığı xəncəri. Bu xəncərlə o yatardı da. Düşmənləri olduğuna o həqiqətən inanırdı. Kimdənsə qisas almağa, edilən həqarətləri qanla yummağa özünü inandırmaq ona çox böyük zövq verirdi. O əmin idi ki, insan övladına qarşı nifrət, intiqam, həqarət ən yüksək şairanə hisslərdir. Lakin onun məşuqəsi, çərkəz qızı, onu mən sonralar gördüm, deyirdi ki, o çox xoş təbiətli, mülayim adamdır. Hər gecə öz kədərli qeydlərini yazır, acığını cizgili kağıza tökür, sonra da dizləri üstə düşüb Allaha dua eləyirdi. Özünü ancaq öz qarşısında istədiyi kimi görmək üçün o nə qədər əzab çəkmişdi. Çünki yoldaşları və əskərlər onu istədiyi kimi başa düşə bilmirdilər. Bir dəfə tatar yoldaşları ilə gecə yol ekspedisiyasında bir nəfər davakar Çeçeni ayağından yaralayıb əsir götürmüşdü. Çeçen yaralanandan sonra 7 həftə Paruçikin yanında qalmışdı. Paruçik yaxın dostu kimi onu müalicə eləyir, qayğısına qalırdı. Ayağı sağalandan sonra ona hədiyyələr verib yola salmışdı. Bir ekspedisiya vaxtında da düşmənlə atışa-atışa sıralama geri çəkilirdi. Birdən düşmənlər içindən kimsə onu adı ilə çağırdı. Onun yaraladığı Çeçen qabağa çıxdı. Əl hərəkətləri ilə Paruçikin də qabağa çıxmasını bildirdi. Paruçik öz dostunun yanına gedib onun əlini sıxdı. Dağlılar aralıda durub tüfəng atmırdılar. Lakin Paruçik atını geri döndürən kimi bir neçə adam ona güllə atdı. Bir güllə də onun kürəyinə dəydi. Bir dəfə də öz gözümlə gördüm. Gecə qalada yanığın olmuşdu. İki rota əskər də yanığını söndürürdü. Yanığının tünd qırmızı alovla işıqlandırdığı cəmaatın içərisində birdən qara at belində ucaboy bir zabit göründü. O, kütləni itəliyə-itəliyə yanığına sarı getdi. Yanığına lap yaxınlaşdı. Attan düşdü, yüyürə-yüyürə yanan evə girdi. 5 dəqiqədən sonra saçı ütülmüş, dirsəkləri yanmış halda oradan çıxdı. Qoynunda 2 göyərçin vardı, bunları oddan xilas eləmişdi. Onun familiyası Rozenkrans idi. O, öz mənşəyindən tez-tez danışar, onu aparıb varyaqlara çıxarardı və aydınca sübut eləyərdi ki, o da, onun əcdadı da təmiz rusdur. Günəş yolunun yarısını keçmiş, qızmar havadan quru torpağa isti şualarını saçırdı. Tünd göy səma tərtəmizdi. Ancaq qarlı dağların ətəklərinə solğun bənövşəyi duman çökürdü. Sakit hava elə bil ki, şəffaf tozla dolmuşdu. İstiyə dözmək olmurdu. Yolun yarısından axan kiçik çaya çatdıqda qoşun düşərgə saldı. Əskərlər tüfənglərini qoyub çaya cumdular. Batalyon komandiri kölgədə təbil üstündə oturub bəzi zabitlərlə yeməyə başladı. Onun dolğun üzündə öz rütbəsinin dərəcəsi ifadə olunurdu. Kapitan göy ot üstündə rota arabasının altında uzandı. Rozenkrans və bir neçə cavan zabit yerə sərilmiş yapımçılar üstündə əyləşib içməyə hazırlaşdılar. Bunu yanlarına qoyulan mehtərlərdən, şüşələrdən, şən nəğmələrdən bilmək olurdu.
Oxuyanlar yarım dairə şəklində onların qabağında durub, fit verə-verə ləzgi qaydası oynanılan Qafqaz nəğməsi oxuyurdular. Şamil qiyam qopardı ötən-ötən illərdə, Tran-traş, Ratani-tai, ötən-ötən illərdə. Zabitlər içərisində səhər bizi ötüb keçən cavan prapırışıq da vardı. O çox gülməli idi, gözləri parıldayır, dili bir az topuq vururdu. O öpüşmək, hamıya öz məhəbbətini bildirmək istəyirdi. Zavallı uşaq. O hələ başa düşmürdü ki, bu vəziyyətdə adam gülməli də ola bilər. Onun başqalarına göstərdiyi mehribanlığı, ürək açıqlığı onu sevdirməyə bilər, gülünc hala salar, ancaq o belə məhəbbət göstərilməsini çox istəyirdi. O bunu da bilmirdi ki, nəhayət qızğın halda özünü yapıncı üstünə yıxıb, əllərinə dirənib qara, sıx saçını geri atanda çox sevimli olurdu. İki zabit araba kölgəsində yol sandıqçası üstündə kart oynayırdı. Mən maraqla əskərlərin, zabitlərin danışığına qulaq asır, onların üzündəki ifadəyə diqqətlə baxırdım. Lakin mənim hiss elədiyim narahatlığın kölgəsini belə onların heç birində qətiyyən duymurdum. Zarafatlar, gülüşlər, söhbətlər qarşıdakı təhlükəyə ümumi bir qayğısızlıq, laqeydlik ifadə edirdi. Güman eləmək olmazdı ki, onlardan bəzilərinə bu yolla geri qayıtmaq bir daha qismət olmayacaqdır. Biz axşam saat 7-də Enen qalasının istehkamla möhkəmləndirilmiş geniş qapısından içəri girdik. Yorulmuşduq. Üst başımızı toz basmışdı. Gün batırdı. Günəşin çəhrayı şüaları, qəşəng batareyaların, bağların, qalanı bürüyən yüksək əbrişim ağaclarının, əkinləri saralan çöllərin, ağ buludların üzərinə düşmüşdü. Buludlar qarlı dağların yaxınlığında toplaşmış, elə bil ki, onları təqlid eləyərək əcaib, gözəl dağ silsiləsi düzəltmişdilər. Aypara şəffaf bulud parçası kimi üfüqdə görünürdü. Qala qapısı yaxınlığında yerləşmiş avluda bir tatar daxmanın damına qalxıb möminləri ibadət eləməyə çağırırdı. Daha igidcəsinə və qüvvətlə oxunan nəğmələr ətrafa yayılırdı. Bir az dincəllikdən və özümü səliqəyə saldıqdan sonra mənə tanış olan adyudantın yanına getdim. Niyyətimi generala bildirməyi ondan xahiş eləmək istəyirdim. Mənim düşdüyüm yerdən kənarda yolla gedərkən Enen qalasında heç gözləmədiyim bir şey gördüm. İki yerli qəşəng bir karet məni ötüb keçdi. Karetdə dəbdə olan bir şlyapa görünür, fransız danışığı eşidilirdi. Komendant evinin açıq pəncərəsindən Lizinka ya Katinka Polkanın təranələri eşidilirdi. Mahnıları kökdən düşmüş fortepianoda çalırdılar. Yanından keçdiyim meyxanada əli papiroslu, qabaqlarında birər stəkan çaxır, bir neçə mirzə oturmuşdu. Bunlardan biri o birinə deyirdi: müsaidənizlə, o ki qaldı siyasətə, Maria Grigoryevna. Grigoryevna bizdə birinci xanımdır. Köhnə sürtüklü, xəstə üzlü, donqar bir cud, çinindən astığı cır səsli, qırıq şarmanka aparır. Luçinin final səsi bütün Farştata yayılmışdı. Paltarları xışıldayan iki qadın əllərində güllü çətir yanımdan səki ilə yüngülcə ötüb keçdilər. Onlar bellərinə ipək yaylıq bağlamışdılar. İki qız, biri çəhrayı, o birisi mavi paltarda, başları açıq, alçaq bir evin torpaq qalağı qabağında durub, nazik, süni gülüşlə bərkdən gülürdü. Aydın görünürdü ki, onlar yoldan ötən zabitlərin diqqətini cəlb eləmək istəyirdilər. Təzə sürtük geymiş, ağ əlçək taxmış, parlaq epaletli zabitlər küçə və bulvarla loğa-loğa gəzirdilər. Mən tanışımı general evinin aşağı mərtəbəsində tapdım. Öz arzumu təzəcə ona izah eləmişdim. O da mənə demişdi ki, çox ola bilsin, sənin bu arzun yerinə yetirilsin. Elə bu anda önündə oturduğumuz pəncərə qabağından qəşəng bir karetin səsi eşidildi. Sonra da artırmanın qabağında dayandı.
karetdən uca boylu, qədqamətli, piyada hissə mundirində mayor epaletli bir kişi çıxıb generalın yanına getdi. Adyudant yerindən qalxıb mənə dedi, ah, bağışlayın, xahiş edirəm, mən mütləq generala məlumat verməliyəm. Bu gələn kimdir, soruşdum. Qrafinyadır, deyə o cavab verdi. Sonra da mundirini düymələyə-düymələyə yuxarı yürüdü. Bir neçə dəqiqədən sonra artırmaya orta boylu, çox qəşəng bir adam qalxdı. Ənindəki sürtük epalətsiz idi, döşündə ağ xaç vardı. Onun ardınca mayor, adyudant, iki də zabit çıxdı. Generalın yerişində, səsində, bütün hərəkətlərində öz yüksək qiymətini çox yaxşı bilən bir adam məmnunluğu hiss olunurdu. Əlini karetin pəncərəsinə uzadaraq dedi, axşamınız xeyir, Qrafinya. Onun əlini layka əlcəyilli balaca bir əl sıxdı və sarı şlyapalı, qəşəng, gülümsər bir üz karetin pəncərəsindən göründü. Oradan keçərkən bir neçə dəqiqə davam edən danışıqdan mən ancaq bunu eşitdim. General gülümsəyərək dedi, siz bilirsinizmi, mən dinsizlərlə vuruşmağa and içmişəm. Buna görə özünüzü gözləyin ki, dinsiz olmayın. Karetdə gülüşdülər. Salamat qalın, əziz general. General pilləkənin pillələrindən qalxaraq dedi, xodafiz, yaddan çıxarmayın ki, sabah axşam sizə gələcəyəm. Karet takkıldıya-takkıldıya yoluna davam elədi. Evə qayıdarkən düşündüm, bu da rusların ancaq əldə eləməyə çalışdığı hər şeyə, rütbəyə, dövlətə, aristokratlığa sahib olan bir adam. Bu adam nə ilə qutaracağı hələ məlum olmayan bir vuruşma ərəfəsində qəşəng qadınla zarafat eləyir. Ertəsi gün onun yanında çay içməyi vəd eləyir, eynən elə bil ki, onunla balda görüşəcəkdir. Elə burdaca bu adyudantın yanında mən bir adama da rast gəldim. O, məni daha artıq təəccübləndirdi. Bu, cavan Poruçik K idi. Poruçik K qadın kimi yumşaqlığı və cəsarətsizliyi ilə seçilirdi. O, adyudantın yanına gəlmişdi ki, qarşıdakı vuruşmadan iştirak eləməmək üçün güya onun əleyhinə fitnə düzəldən adamlara öz acığını, nifrətini bildirsin. O deyirdi ki, belə hərəkət eləmək iyrənc şeydi. Bu yoldaşlıqla bir araya sığmaz, o bunu yaddan çıxarmayacaq və s. Mən nə qədər onun üzündəki ifadəyə baxsam da, danışığına, səsinə diqqətlə qulaq assam da, əmin oldum ki, o zərrə qədər də riyakarlıq eləmir. Onu çərkəzlərə güllə atmağa getməyə, onların gülləsi altında düşməyə qoymamaq, Poruçki son dərəcə acıqlandırmış, ovqatını təlx eləmişdi. Onun ovqatı indicə nahaq yerə döyülmüş uşaq kimi təlx idi. Mən qətiyyən bir şey başa düşmürdüm. Axşam saat 10-da qoşun yola düşməli idi. 9-un yarısında ata minib generalın yanına getdim. Lakin onun həm də adyudantın məşğul olduğunu güman eləyərək küçədə dayandım. Atımı çəpərə bağlayıb divar dibindəki torpaq qalağının üstündə oturdum ki, general çıxan kimi özümü ona yetirim. Günəşin qızmarlığı və parıltısı gecə sərinliyi və cavan ayın donuq işığı ilə əvəz olundu. Ay öz ətrafında ulduzlu göyün qaranlığında parıldayan soluğun yarım dairə əmələ gətirməyib aşağı enməyə başlayırdı. Evlərin pəncərələrində torpaq qazmaların pəncərə taxtaları arasından işıq görünürdü. Bağların qəşəng əbrişimləri, ağardılmış, ay işığı düşmüş qamış damlı daxmalar ardından üfüqdə daha uca və qara görünürdü. Biz 2 saatdan çox idi ki, yol gedirdik. Mənim bədənim vicələşir, yatmaq istəyirdim. Qaranlıqda aydın olmayan əvvəlki şeylər yenə də qarşıda tutqun bir şəkildə canlanırdı. Bunlarda bir az uzaqda görünən qara sütun, hərəkət eləyən ləkələr lap mənim qabağımda quyruğunu yelləyən bir ağ atın sağrısı idi. O, dal ayaqlarını geniş ata-ata irəliyirdi.
Ağ çərkəzi çuxa geymiş adamın kürəyində qara çuxollu tüfəng yellənir, qoburlu tapançanın ağ dəstəyi görünürdü. Birisinin sarımtılı bığlarını, samur xəzindən yaxalığını, zamşa əlcəyli əlini işıqlandıran papirosun odu işıldayırdı. Mən atın boynuna sarı əyildim. Gözlərimi yumub bir neçə dəqiqə özümü unutdum. Birdən tanış at ayağının tapıltısı və xışıltı məni ayıltdı. Ətrafıma baxdım. Mən elə gəldi ki, sanki bir yerdə durmuşam. Qabağımdakı qara divar üstümə gəlir, ya da bu divar dayandı, mən də indicə onun üstünə çıxacağım. Belə dəqiqələrdən birində ara vermədən yaxınlaşan bir uğultu məni daha artıq heyrətə saldı. Bunun səbəbini başa düşə bilmədim. Bu uğultu suyun səsiymiş. Biz dərin bir dərəyə inir, dağ çayına yaxınlaşırdıq. Çay bu zaman daşırdı. Qafqazda çaylar iyul ayında daşır. Uğultu getdikcə artır, yaş ot daha sıxlaşır, hündürləşirdi. Tez-tez kollara rast gəlirdik. Üfüqlər get-gedə daralırdı. Ara bir dağların qaranlıq fonunda müxtəlif yerlərdə parlaq işıqlar yanır, elə o saatda sönürdü. Mənim yanımca gedən tatardan pıçıltı ilə soruşdum. Lütfən deyin görüm, o işıqlar nədir? Bilmirsən? Cavab verdi. Yox, bilmirəm. Bu payalara bağlanmış dağ dəlimidir. Odu yeliyir. Bu axı nəyə lazımdır? Ona görə ki, hər adam gərək bilsin, rus gəlib. Gülərək əlavə elədi. İndi aullarda ay tamaşa vara, hər cür xırda mırdanı yarğanlara daşıyırlar. Soruşdum, məyər dağlarda bilmirlər ki, qoşun gəlir? Necə yəni bilmirlər? Həmişə bilirlər. Bizim xalq belədir. Soruşdum, Şamil də indi yürüşə hazırlaşır? O, inkar əlaməti olaraq başını tərpədib cavab verdi. Yox, Şamil yürüşə getməyəcək. Şamil naibini göndərəcək, özü yuxarıdan boru ilə baxacaq. Naib, Şamil tərəfindən bir sahəni idarə eləmək işi tapşırılmış adam. O uzaqda yaşayır? Uzaqda yoxdur, budur, sol tərəfdə, 10 vers olar. Yenə soruşdum, bunu sən hardan bilirsən, sən orada olmusan? Olmuş, bizim hamımız dağlarda olub. Şamili də görmüsən? Hi, Şamili bizlər görə bilməz. Ətrafında 100, 300, 1000 mürid var. Mürid, bu sözün bir çox mənası var, lakin burada yavər, qoruyucu mənasında işlədilib. Sonra yaltaqcasına hörmət əlaməti olaraq əlavə elədi. Şamil ortada olur. Yuxarıya baxdıqda gördüm ki, şərq tərəfdə üfüq aydınlaşmağa başlayır. Yeddi qardaş ulduzlar da üfüqə sarı əyilir. Lakin bizim keçdiyimiz dərə rütubət və qaranlıq idi. Birdən, biraz bizdən qabaqda, qaranlıqda bir neçə işıq yandı. Elə bu anda bir neçə güllə vıyıldadı. Səssizlik içində, uzaqda güllələrin vıyıltısı, nazik bir çığırtı eşidildi. Bu düşmənin ön qaraul dəstəsi idi. Dəstəni təşkil edən tatarlar nərə çəkib gözə yarı güllə ataraq qaçdılar. Hər şey sakitləşdi. General dilmancı yanına çağırdı. Ağ çərkəzi çıxa geymiş tatar generala yaxınlaşdı. Pıçıldaya-pıçıldaya, əl-qol ata-ata nə barədəsə onunla xeyli danışdı. General astadan, lakin aydın bir səslə uzada-uzada dedi. Polkovnik Xasanov, əmr eləyin əskərləri səpələşdirsinlər. Qoşun çaya yaxınlaşdı. Dərənin qaranlıq dağları arxada qaldı. Hava işıqlanırdı. Güclə solğun ulduzlar görünən üfüq elə bil ki, yüksəlmişdi. Şəfəq şərq tərəfdə qızarırdı. Qərbdən adamın canına işləyən soyuq külək əsməyə başladı. Gürültü ilə axan çay üzərindən duman buxar kimi qalxırdı. Bələdçi çayın dayaz yerini göstərdi.
Süvarilərin ön hissəsi, onların ardınca general öz məiyyəti ilə çayı keçməyə başladı. Su atların döşünə çıxır, ağ daşların arasından böyük bir qüvvətlə axıb gedirdi. Dağlar bəzi yerdə suyun səthi ilə bərabər görünürdü. Su atların ayaqları arasından köpüklənən, fışıldayan axınlar əmələ gətirirdi. Atlar suyun uğultusuna təəccüb eləyir, başlarını qaldırır, qulaqlarını şəkləyir, lakin çayın kələkötür dibi ilə axına qarşı ehtiyatla və bir qayda ilə irəliyirdi. Atlılar ayaqlarını, silahlarını qaldırırdı. Əyinlərində ancaq bir köynək, paltar düyünçələri asılmış, tüfənglərini sudan yuxarı qaldırmış, 20-yə qədər piyada əsgər əl-ələ verərək suyun axarına qarşı dayanmağa çalışırdı. Bunu üzlərindəki gərgin ifadədən görmək olardı. Topçular bərkdən çığıra-çığıra atları suya salırdılar. Bəzən üstündən su aşıb keçən toplar, yaşıl qutular suyun dibindəki daşlara dəyib səslənirdi. Lakin qara gözlü atlar qoşquları əlbirliyi ilə dartır, suyu köpükləndirir, quyruqları, yalları islanmış halda obri sahilə çıxırdılar. Qoşunun çaydan keçməsi qutaran kimi generalın üzündə birdən dalğınlıq və ciddiyyət ifadə olundu. Atını döndərib süvari dəstəsi ilə yorta-yorta meşə ilə əhatə olunmuş geniş talaya getdi. Tala bizim qarşımızda görünürdü. Atlı kazak dəstəsi meşənin qırağına səpələndilər. Meşədə çərkəzi çuxalı, başı papaqlı piyada bir adam göründü. Sonra da ikincisi, üçüncüsü. Zabitlərdən biri tatarlardı, dedi. Budur, ağac dalından tüstü göründü. Tüfəng atıldı, biri də. Bizim tez-tez atılan tüfənglərimiz düşmən atəşinin səsini batırırdı. Ancaq ara bir bal arasının uçuşuna bənzər bir güllə yanımdan ötüb keçir. Bu da sübut eləyirdi ki, atılan tüfənglərin hamısı bizim deyil. Budur, piyadalar it addımlarla, topçular da yorta-yorta gəlib səpələndilər. Atılan topların uğultusu, top saçması, uçuşunun metal kimi cingiltisi, raketlərin fışıltısı, tüfənglərin şaqqıltısı eşidilir. Süvarilər, piyada hissələr, topçular geniş talanın hər tərəfində görünür. Topların, raketlərin, tüfəng atəşinin tüstüsü şeh basmış yaşıllıqlara, dumana qarışır. Polkovnik Xasanov çapa-çapa generalın yanına gəlib atını birdən saxlayır. Əlini papağına qoyaraq deyir, Zati aliləri, buyruq verin, atlılar hücuma keçsin, nişanlar göründü. Nişanlar dağlılar arasında bayraq kimi bir yer tutur. Ancaq fərqi burasındadır ki, hər qid özünə nişan qayırıb gəzdirə bilər. O, qamçı ilə süvari tatarları göstərir. Onların qabağında at üstündə iki adam gəlirdi, əllərində də ağac, başında qırmızı və göy parça görünürdü. General da dedi, Allah amanında İvan Mixailiç. Polkovnik yerindəcə atını çevirdi, qılıncı sıyırıb çığırdı. Urra! Sıralardan urra, urra, urra səsləri ucaldı. Süvarilər onların ardınca getdi. Hamı hüsn rəğbətlə baxırdı. Budur, nişan göründü. İkinci nişan, üçüncü, dördüncü. Düşmən hücumu gözləməyərək meşədə gizlənir, oradan tüfənglərdən atəş açırdılar. Güllələr tez-tez uçub gedirdi. General nazik qıçlı qara atının üstündə ingilis qaydasınca yüngülcə atılaraq dedi. Nə gözəl mənzərədir. Mayor R səsini düzgün tələffüz eləmədən cavab verdi. Adam valeh olur və atını qamçılayıb generala yaxınlaşdı. Belə gözəl ölkədə vuruşmaq adama doğrudan da ləzzət verir. General xoş bir təbəssümlə əlavə elədi. Xüsusilə yaxşı kampaniyada. Mayor əyildi. Bu zaman düşmən mərmisi xoşa gəlməyən bir fışıltı ilə ötüb keçdi, nəyəsə dəydi. Arxa tərəfdən bir yaralının iniltisi eşidildi. Bu inilti mənə elə qəribə təsir bağışladı ki, döyüş səhnəsi bir anda bütün füsunkarlığını itirdi.
Ancaq elə bil ki, bunu məndən başqa heç kəs duymurdu. Mayor sanki böyük bir ehtirasla gülürdü. O biri zabit aramla söhbətini, başlanğıc sözlərini təkrar elədi. General əks tərəfə baxdı. Çox sakitcə gülümsəyərək fransızca nəsə dedi. Topçuların rəisi atını çapa-çapa gəlib soruşdu. Onların top atəşinə cavab verməyi əmr eləyirsiniz? General siqaret çəkə-çəkə etinasızlıqla dedi. Hə, onları bir qorxudun. Topçular hazırlaşdı, atəş başlandı. Yer top atəşindən sanki inildiyir, ara vermədən atılan mərmilər alov saçır, tüstü ətrafı bürüyür, top yanında hərəkət eləyən topçuları görmək çətin olurdu. Aul topa tutulmuşdu. Polkovnik Xasanov yenə at üstündə gəldi. Sonra generalın əmri ilə atını çapa-çapa aula getdi. Müharibə çığırtıları yenidən eşidildi. Süvarilər qaldırdıqları toz duman içərisində gözdən itdilər. Bu doğrudan da əzəmətli bir mənzərə idi. Vuruşmada iştirak eləməyən və belə şeylərə öyrəşməyən bircə mən ümumi təəssüratı korluyurdum. Bircə mənə elə gəlirdi ki, bu hücum, bu ruh yüksəkliyi, bu çığırtılar artıq şeydi. Bunun qeyri-ixtiyarı olaraq belə bir adamla müqayisəsi təsəvvürə gəldi. Güya o, baltanı var gücü ilə endirərək havanı doğrayırdı. Bizim qonşumuz aulu tutmuşdu. Bizim qoşunumuz general öz məiyyəti ilə aula girəndə mən də onların arasındaydım. Orada bircə düşmən də qalmamışdı. Yastı, torpaq damlı, qəşəng, bacalı, uzun, təmiz daxmalar daşlıq təpələr üstündə yerləşmişdi. Bu təpələr arasından da balaca bir çay axırdı. Bir tərəfdə iri armud və cır gəvalı ağacları bitmiş, parlaq gün işığı düşmüş yaşıl bağlar, bir tərəfdə də qəribə kölgələr görünürdü. Bunlar qəbristanlığın perpendikulyar qoyulmuş hündür daşlarından uzun ağac payalardan düşmüşdü. Payların başında yumru şeylər və müxtəlif rəngli bayraqlar vurulmuşdu. Bunlar igidlərin qəbri idi. Qoşun nizamla qala qapısı ağzında dayanmışdı. Bir dəqiqədən sonra dragon, kazak və piyada dəstələri şadlıqla, şənliklə əyri dalanlara doluşdu. Boş aul bir anda canlandı. Bir yerdə eyvan uçurulur, bərk ağaca vurulan balta səslənir, taxta qapı sındırılır, bir yanda ot tayası, çəpər, daxma yandırılır, qara tüstü duman kimi aydın havaya qalxır. Budur, bir kazak darta-darta bir dağar un, bir xalça gətirir, bir əskər daxmadan gülər üzlə bir tənəkə taz, bir də cındır şey çıxarır, bir başqası qollarını açaraq iki toyuğu tutmağa çalışır, toyuqlar da qaqqıldaşa-qaqqıldaşa çəpərin yanında qaçışırdılar. Üçüncü bir əskərsə, ardansa süd dolu bir iri küpə tapıb, küpədən südü içir, sonra da qəhqəhə ilə gülərək yerə atır. Mənim Eyn qalasından gəldiyim batalyon da auldaydı. Kapitan bir daxmanın damında oturub, qısa çubuqdan sambratalik təbən kəmbəkinin tüstüsünü buraxırdı. Bunu da elə bir laqeydli ilə eləyirdi ki, onu görəndə mən düşmən aulunda olduğumu unutdum. Mən elə gəldi ki, öz evimdəyəm. O, məni görüb soruşdu. Hə, siz buradasınız? Uca boylu paruçik Rezinkransın silüeti aulda gah orda, gah burda gözə çarpırdı. O, elə bir ucdan sərəncam verir, son dərəcə fikirli görünürdü. Mən onun qalibiyyətlə bir daxmadan çıxdığını gördüm. Onun ardınca iki əskər qolu bağlı bir tatarı gətirirdi. Qocanın əynindəki paltar alabula cındır arxalıqdan, bir də qurama şalvardan ibarətdir. O elə cansızdı ki, donqarlaşmış belində bərk-bərk dartınıb bağlanmış, sümükləri çıxmış arıq qolları elə bil ki, çiyinlərində güclə dururdu. Əyri qışları, yalın ayaqları da güclə hərəkət eləyirdi. Üzündə hətta qırxıq başının bir hissəsində dərin qırışlar vardı. Əyilmiş dişsiz ağzı elə hey tərpənirdi, sanki o nəsə çeynəyirdi. Ağzının ətrafı vurulmuş ağ bığları və saqqalı ilə əhatə olunmuşdu. Lakin kiprisiz, qırmızı gözlərində hələ də od parlayır, həyata qarşı qocalıqla qeydliyi ifadə olunurdu.
Razinkrans dilmanc vasitəsilə ondan soruşdu ki, niyə sən başqaları ilə auldan getməmsən? Razinkrans dilmanc vasitəsilə ondan soruşdu ki, niyə sən başqaları ilə auldan getməmsən? Qoca yana baxaraq sakitcə dedi, mən hara gedəcəyəm? Kimsə dedi, o biriləri getdiyin yerə. İgidlər ruslarla vuruşmağa getdi, amma mən qocayam. Yoxsa sən ruslardan qorxmursan? Yenə o ətrafına yığışan adamlara etinasızlıqla baxaraq dedi, ruslar axı mənə neynər? Geri qaydanda mən o qocanın sərhəd kazakı tərkində qolu bağlı, papaqsız, silkənə-silkənə getdiyini gördüm. O, yenə də laqeyd bir nəzərlə ətrafına baxırdı. O, əsirlərin dəyişdirilməsinə lazım olacaqdı. Mən dama qalxıb kapitanın yanında oturdum. Vuruşma haqqında onun fikrini bilmək üçün dedim, düşmən deyəsən az idi. O, təəccüblə sözümü təkrar elədi. Düşmən? O, heç yox idi. Buna da düşmən deyərlər. Axşamüstü baxarsız, biz necə geri çəkiləcəyik. Görəcəksiz, bizi necə yola salmağa başlayacaqlar. Onlar necə oradan tökülüşəcəklər. Bunu deyəndə, səhər keçdiyimiz talanı çubuğu ilə göstərdi. Mən kapitanın sözünü kəsərək bir az kənarda yığışan don kazaklarını göstərib narahatlıqla soruşdum. O nədir? Onların arasından uşaq ağlamasına bənzər bir səs və bu sözləri. Adı, qılıncılama, dur, görərlər, Yevstignefiç, bıçağım var, ver bura. Kapitan sakitcə dedi, əclaflar nəsə bölüşdürürlər. Elə bu anda qəşəng, praporşik, pörtmüş və qorxmuş halda birdən tindən çıxıb, əllərini yelliyə-yelliyə qazaqların üstünə gəldi. O uşaqcasına bir səslə çığırırdı, ona dəyməyin, döyməyin onu! Qazaqlar zabiti görüb geri çəkildilər və ağ keçi balasını buraxdılar. Cavan praporşik tamam özünü itirərək nəsə mızıldandı. Utanmış halda qazaqların qabağında durdu. Məni və kapitanı damda görüb daha bərk qızardı. Sonra da atıla-atıla bizim yanımıza yürüdü. Çəkinə-çəkinə gülümsəyərək dedi, elə bildim onlar uşaq öldürmək istəyirlər. General atlı dəstəsi ilə qabağca getdi, Enqalasından gəldiyim batalyonsa arxa dəstədə qaldı. Kapitan Xlopovun, Poruçik Razinkransın rotaları bir yerdə geri çəkilirdi. Kapitanın sözləri tamam özünü doğrultdu. Onun dediyi kimi biz ensiz meşə zolağına girən kimi hər iki tərəfdən atlı və piyada dağlılar ara vermədən görünməyə başladı. Özü də elə yaxındaydılar ki, mən çox yaxşı görürdüm. Onlardan bəzisi əlində tüfəng, əylə-əylə bir ağacın dalından o biri ağacın dalına qaçırdı. Kapitan papağını çıxarıb xaç vurdu. Bir neçə yaşlı əsgər də onun kimi elədi. Meşədə nərə çəkib qıy vururdular. Yav, gavur, urus, yay! Qısa tüfəng atəşi bir-birinin ardınca eşidilir. Güllələr hər iki tərəfdən vıy-vıy vıyıldırdı. Bizimkilər komanda verilmədən kirmişcə atəş açırdı. Bizim sıralarda ara bir deyirdilər, onlar oradan güllə atır, meşədən atəş açmaq asandı, top lazımdı və s. Toplar qabağa gəldi. Bir neçə yaylım atəşindən sonra düşmən elə bil ki, zəiflədi. Lakin birazdan qoşunun atdığı hər addımdan sonra yenə atəş səsi, qıy vurmaq, çığırtılar artırdı. Biz auldan 300 sajen geri çəkilmişdik ki, başımızın üstündən düşmən mərmiləri vıyıltı ilə uçmağa başladı. Mən mərminin bir əskəri öldürməsini gördüm. Lakin bu dəhşətli səhnəni müfəssəl təsvir eləmək nə lazım, bir halda ki, mən özüm çox istərdim ki, onu yaddan çıxarım. Poruçik Razinkrans özü tüfəngdən atəş açırdı. Bir anda susmadan xırıltılı səslə əskərlərin üstünə çığırır, atını var gücü ilə çapa-çapa sıranın bir başından o biri başına gedirdi. Rəngi biraz qaçmışdı. Bu da onun davakar sifətinə çox yaraşırdı. Qəşəng praporşik bu vəziyyətə valeh idi.
Onun gözəl qara gözlərində qoçaqlıq odu parlayır, dodaqları azca gülümsüyürdü. O elə bir ucdan atını kapitanın yanına sürür, ondan hücuma keçməyə icazə verməsini xahiş eləyirdi. İnanılırcı halda deyirdi: "Biz onların hücumunu dəf eləyərik, vallah dəf eləyərik." Kapitan da yumuşaqlıqla deyirdi: "Lazım deyil, geri çəkilmək lazımdır." Kapitanın rotası meşənin kənarında yerə yatıb düşmənlə atışırdı. Kapitan əynində köhnə sirtyuk, başında pırtlaşıq tüklü papaq, qısa üzəngidə qışlarını əyərək cilovu buraxıb, balaca ağ at üstündə kirimişcə durmuşdu. Əskərlər öz işlərini yaxşı bilir, yaxşı da yerinə yetirirlər. Daha onlarla heç bir şeyi əmr eləmək lazım gəlmirdi. Ancaq o ara bir səsini ucaldır, başını qaldıranların üstünə çığırırdı. Kapitanın görünüşündə çox az davakarlıq əlaməti vardı ki, bu cəhəti ilə o məni son dərəcə heyrətə saldı. Mən qeyri-ixtiyari öz-özümə dedim: "Əsil qoçaq, bax budur." O, eynən həmişə mənim gördüyüm kimi idi. Yenə də sakit hərəkətlər, səsini qaldırmamaq, sadə, lakin qəşəng olmayan üzündə sadə löflük ifadəsi. Ancaq onun adi haldan çox aydın baxışında sakitcə öz işi ilə məşğul olan bir adamın diqqətini görmək olardı. Həmişəki kimi sözünü demək asandı. Lakin mən başqalarında nə qədər müxtəlifliyi gördüm. Bəziləri adi halından çox sakit, bəzisi sərt, bir başqası şən görünmək istəyir. Amma kapitanın üzündən görünürdü ki, o özünü başqa şəkildə görməyi heç başa da düşmür. Waterloo vuruşmasında bir fransız demişdi: "Qvardiya ölür, lakin təslim olmur." Başqaları da xüsusilə unudulmaz kəlam söyləyən fransız qəhrəmanları qoçaq idilər. Doğrudan da unudulmaz kəlamlar deyirdilər. Lakin onların qoçaqlığı ilə kapitanın qoçaqlığı arasında fərq vardır. Bu fərq ondan ibarətdir ki, hansı bir şəraitdə olur olsun, böyük kəlam hətta mənim qəhrəmanımın qəlbində hərəkətə gəlsə də, əminəm ki, bu kəlamı o söyləməzdi. Birincisi, ona görə ki, böyük kəlamı söyləməklə bu kəlamı korlamaqdan qorxardı. İkincisi də ona görə ki, bir adam özündə böyük iş görmək qüvvəsini hiss eləyirsə, burada daha heç bir söz lazım deyil. Mənim fikrimcə, bu rus qoçaqlığının xüsusi və yüksək cəhətidir. Belə bir vəziyyətdən sonra köhnəlmiş fransız cəngavərliyini yamsılamaq iddiasından başqa bir şey olmayan bayağı fransız cümlələrini eşidəndə rus qəlbi necə də ağırmasın. Birdən qəşəng praporşikin vzvodu duran tərəfdən, bir ağızdan, həm də çox ucadan söylənməyən ura səsi eşidildi. Dönüb çığırtı gələn tərəfə baxanda 30-a qədər adam gördüm. Onlar əllərində tüfəng, dallarında torba, şumlanmış əkin yeri ilə güclə yürürdülər. Onlar büdrüyür, lakin elə çığıra-çığıra qabağa gedirdilər. Onların da qabağınca cavan praporşik qılıncını sıyırıb atını çapırdı. Hamısı meşədə gözdən itdi. Qıy və nərə səsindən bir neçə dəqiqə sonra hürkmüş bir at qaça-qaça meşədən çıxdı, meşənin qırağında öldürülmüş və yaralanmış yoldaşlarını gətirən əskərlər göründülər. Cavan praporşik də onların arasındaydı. İki əskər onun qoltuğundan tutmuşdu. O, kətan kimi ağarmışdı. Onun qəşəng üzündə biraz əvvəl onu ruhlandıran davakarlıq həyəcanını ancaq gölgəsi qalmışdı. Başı çiyinləri arasında dəhşətli bir şəkildə aşağı düşmüş, sinəsinə əyilmişdi. Yaxası açıq sürtüku altında ağ köynəyində balaca qan ləkəsi görünürdü. Mən bu kədərli vəziyyətdən üzümü yana çevirərək qeyri-ixtiyari dedim: "Ah, belə də müsibət olar." Qəmgin halda tüfənginə söykənərək mənim yanımda duran yaşlı əskər dedi: "Əlbəttə müsibətdir." Sonra o yaralının üzünə diqqətlə baxaraq əlavə elədi: "Heç nədən qorxmurdu. Belə də şey olar. Axmaqdır hələ. Budur, zərərini çəkir." Soruşdum,
Yoxsa sən qorxursan? Əlbəttə qorxuram. Dörd əsgər praporşiki xərəyə qoyub apardı. Onların ardınca Farşdat əsgəri arıq, şikəs bir at aparırdı. Ata iki yaşıl qutu yüklənmişdi. Qutuların da içində felçer ləvazimatı vardı. Doktor gəlib çıxdı. Zabitlər xərəyə yaxınlaşır, yaralıya ürək verirdilər. Paruçik Razenkrans gəlib gülümsəyərək dedi. Hə, qardaşım Alanin, yenə qaşıqla oynamağın hələ tez olmayacaq. Yəqin o elə güman edirdi ki, bu sözlər qəşəng praporşika ürək verir. Lakin yaralının gözlərindəki soyuq, qəmgin ifadədən bilmək olardı ki, bu sözlər istənilən təsiri buraxmadı. Kapitan da gəlib yaralıya diqqətlə baxdı. Onun həmişə soyuq, laqeyd üzündə səmimi bir təəssüf ifadə olundu. Hə, necəsən, mənim əzizim Anatoli İvaniç? Onun səsində elə bir mehribanlıq və ürək yanğısı vardı ki, bunu mən ondan gözləməzdim. Görünür, Allahın təqdiri belə imiş. Yaralı ətrafına baxdı. Onun solğun üzündə kədər qarışıq təbəssüm canlandı. Bəli, sizin sözünüzə baxmadım. Yaxşısı budur, belə deyin. Kapitan bayaqki sözünü təkrar elədi. Allahın təqdiri belə imiş. Gələn doktor Felşerdən bint, zond və başqa ləvazimat aldı. Qollarını çırmayıb, ürəkverici bir təbəssümlə yaralıya yaxınlaşdı. Zarafat yana laqeyd bir ifadə ilə dedi. Hə, görünür, sizin də sağlam bədəninizdə bir dəli yaşıblar. Göstərin görüm. Praporşik etiraz eləmədi. Lakin onun şən doktora baxan gözlərində təəccüb və məzəmmət vardı. Doktor bunu görmədi. O, yaranı yoxlamağa, ona hər tərəfdən baxmağa başladı. Lakin səbri tükənmiş yaralı dərin inilti ilə onun əlini geri itələdi. Güclə eşidiləcək bir səslə dedi. Məni rahat buraxın, onsuz da öləcəyəm. Bu sözləri deyib arxası üstə düşdü. Beş dəqiqədən sonra onun yanına yığışan adamlara yaxınlaşıb bir əsgərdən soruşdum. Praporşik necədir? Mənə cavab verdilər ki, can verir. Qoşun geniş kolonna ilə sıralanaraq, nəğmə oxuya-oxuya qalaya yaxınlaşanda artıq gec idi. Günəş qarlı dağlar arxasına keçmişdi. O, son çəhray şüalarını aydın, şəffaf üfüqdə qalan uzun, zərif bulud üzərinə saçırdı. Bənövşəyi duman qarlı dağları bürüyürdü. Bu dağların ancaq yuxarı hissəsi qrubun tünd qırmızı işığında son dərəcə aydın görünürdü. Çoxdan çıxmış ay tünd lacivərd göydə ağarmağa başlayırdı. Otların, ağacların rəngi qaralır, üstlərinə şeh düşürdü. Qoşunun tutqun kütləsi bir qayda olaraq uğuldayır, gözəl çəmənlə irəliləyirdilər. Ayrı-ayrı yerlərdə dəf, təbil səsləri, şən nəğmələr eşidilirdi. Altıncı rotada dəm tutanın səsi var gücü ilə səslənir, onun his və qüvvət dolu, dərindən gələn təmiz, yüksək səsi təmiz axşam havasında uzaqlara yazılırdı. Hekayənin sonu.